qarşımızda çox böyük bir vəzifə və məqsəd durur. Mədəniyyət hər bir ölkənin vizit kartıdır. Ölkəmizdə mədəniyyətin işlə bağlı, təbliğlə bağlı çox böyük işlər görüldü. Son bir 10-14 il ərzində görülən işləri elincə sadalasaq, artıq böyük-böyük rəqəmlər görünəcək. İstər e, mədəniyyətin tanınmasında, istər tarixi memarlıq abidələrinin, teatr binalarının, konsert salonlarının və digər mədəniyyət müəssisələrinin təmiri, yenidən qurulması və cəmiyyətə təqdim olması və sairə. Bu sahədə dövlətin bəlli bir iradəsi var. Lakin e, çox qəribədir ki, yerdə xırda məmurlar, tanışdıq korumbazlıq və təbii ki, korrupsiya ilə Azərbaycan mədəniyyətinin təbliqinə, yaşamasına çox böyük ziyanlar vurdu. Və bu son müddətdə, məsəl islahatlar çərçivəsində bunların üzə çıxması bir acı gerçəyi göstərdi. Gidim mədəniyyətə yiyə durulur və əl uzadılır, amma kimsə o əli götürüb öz cibinə qoyur və sərvətlərə sahib olur. Bəlkə də bu bir hər hansısa bir bankı talamaq cinayətdir, təbii ki, cinayətdir. Amma bir ziyan olmaz amma örkənin mədəniyyətini talamaq və mədəniyyəti ayırılan vəsaitə göz dikmək bu xalqı mədəniyətsiz qoymaqdır. Mədəniyətsiz xalqsa hər şeyə qadirdir. Çalışıq mədəniyyətli olaq. Görüşərik.